gələcək. Məni bizdə dərd yaşadır. Necə olsun mərd yaşadır. Sevinclə qəm də qoşadır. Gülüşüm ahla gələcək. Yaxamı nəfsət tanıqsa, çoğulumu qırıb qanatsam, ölümü bir anlıqsam, ömrüm günahla gələcək. İstəyin qeybdən gəlməsi, Tanrı sözü, haq gəlməsi, dilimin sevgi nəğməsi, çoğulumla, ruhla gələcək. Ay məzahir nə gündəsə, nə harayda, nə ündəsən, xan olsan da qul bəndəsən, qulluğun ağına gələcək.